Salam uşaqlar, bu gün biz test toplusu işləyirik və davam edək. Deməli, səhifə 216 və burada uşaqlar deməli qısa mətnlər də 9-cu sinifə aidd. 19-cu sualımız. A, viberiti verny variant. Düzgün variantı seçin.

Deməli, paltar seçmində bizim mütəxəssislərimiz sizə kömək edəcəklər. Le postoyannıkh klientov vsegda deystvuyet skidki. Və deyir ki, daimi müştərilər üçün həmişə endirimləri var. Spishite aformit' zakaz i menedjery dostavit' ego vam. Deyir ki, sifarişinizi verməy verməyə tələsin, menecerlərimiz onu sizə çatdıracaqlar. Deməli, A variantı. İzməgazinə ədəbdəi aformlənən zakaz klyentam nedostavlayut. A birinci də verilən dey sifarişlər geyim mağazasından müştərilərə çatdırılmır. Sıvibiram ədəbdəi posiditel mağazina pomogut spetsialistye. Na mütəxəssislər mağazada deməli gələn a, belə deyək də a, palṭar almaq üçün gələn deməli insanlara kömək edəcəklər. Tak, dla postoyannih klientov inogda budut delat skidki. Bəzən daimi müştərilər üçün endirimlər olacaqdı. V mağazində tvoı stil pradayutsya modeli tolko nebolshih razmerov. Dərki sənin stil mağazasına yalnız kiçik ölçülü model, model, modellər də palṭar modelləri satılır. Одежду от всех европейских дизайнеров предлагает магазин Твой стиль. Э, Syanin Stili mağazası bütün Avropa dizaynından geyimləri təklif edir. <coughs> Və əlbəttə ki, burada e, bildiyiniz ki, deməli B variantı bura uyğun gəlir. 20-ci sual. Burada da düzgün V1-ci verney variant. Mhm. <coughs> Туры в Азербайджан - это знакомство с страной на берегу Каспийского моря, богатой древними историческими памятниками и живописной природой. Türkiye Azərbaycan tur ə, Azərbaycan turlar Xəzər dənizinin sahilində yerləşən qədim tarixə abidələri və mənzərəli təbiəti ilə zəngin ölkə, ə, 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 ölkə ilə tanışlıqdır. Так, перед вами откроются Термальные источники Гяндже и Нафталан, центр ковроткачества в Губе, неповторимая азербайджанская кухня. Э, демәли deyir ki, Gəncə və Naftalan termal bulaqları, Qubada xalçatçılıq mərkəzi unikal Azərbaycan mətbəxi qarş, deməli qarşınızda açılacaq. Добро пожаловать в Азербайджан, Азербайджана, hoş gəlmisiniz. А варианты во всех азербайджанских городах есть термальные источники. Azərbaycan bütün şəhərlərində termal bulaqlar var. V Azerbaijan Center Kavrat Kavrət kəçitı yerləşir şəhər Gəncə. Azərbaycan da xalq çarçılıq mərkəzi Gəncə şəhərində yerləşir. Va vremya tura v Azərbaycan można oznakoimitsa s yego unikalnoy kukhney. Azərbaycan tur zamanı onun özünəməxsus mətbəxi ilə tanış ola bilərsiniz. Drevni pamyatniki Naftalana można посетить во время тура в Azerbaijan. Azərbaycana tur zamanı Naftalanın qədim abidələrini, abidələrini ziyarət etmək olar. Турист имеет возможность ознакомиться с живописной природой во всех городах страны. Deməli, turistlər ölkənin bütün şəhərlərində mənzərəli təbiətə tanış ola bilərlər. Əlbəttə ki, düzgün cavabımız burada J-dir. Yəni uyğun gələn. 21-dən выберите верный вариант. Burada da uşaqlar Yəni qısa mətn verilib və qısa mətna görə də biz düzgün şəkildə deməli ona variant tapmalıyıq ki, hansı aiddir deməli mətnimizə. Так. Здравствуйте. Salam, ya menecer po prodazhe kompanii bytovoy tekhniki. Deyir ki, salam, mən meşah texnikası şirkətində satış menecerəyəm. Наша компания на рынке более 5 лет. Bizim kompaniya, deməli, bizim yəni şirkətimiz 5 ildən artıqdır ki, deməli, bazarda da belə deyək də, narınxi. За это время мы увеличили объём продаж в три раза. Bir çox, deməli, belə deyək də, bu müddət ərzində satış həcmimizi 3 dəfə artırdıq. У нас низкие цены, скидки на многие товары. Bizdə bir çox məhsullarda aşağı qiymət və endirimlərimiz var. Есть возможность бесплатной доставки нашей техники və avadanlıqlarımızı pulsuz çatdırma imkanımız var. А вариант объём продаж бытовой техники увеличился в 5 раз за несколько лет. Məişət texnikasının satışı bir neçə il ərzində 5 dəfə artmışdır. Компания по продаже бытовой техники работает около трех лет. Мягкая техника сатан. ширкет учили Яхан, Бытовая техника компании может доставляться покупателям бесплатно. Шеркетельная на техника с А менеджер по продаже предлагает скидки на все товары компании. Satış meneceri şirkətin bütün məhsullarına endirimlər təklif edir və ya доставку бытовой техники на дом клиенту необходимо оплатить. Satış, ə, oy, məşat texnikasının, demək, müşt de, texnikasının müştərinin evinə çatdırılması pullu, olma, ə, deməli, pullu ödəndi, yəni pulludur. Belə. Yə, əlbəttə ki, burada C variantını Mhm, C variantı uyğun gəlir. 22-ci, deməli, bizim mətnimizdir. Gəlin ona keçək. Tak, privet, Rana. Salam, Rana. Zavtra v 10:00 vaktovom zale nashey shkoly tak sostoyitsya a Так, нашей школе состоится читательская конференция. Yeriki sabah, ə, deməli, ə, sabah saat 10-da məktəbimizin aqzalında oxu konfransı keçiriləcək. Belə düz olar. Planirlənir görüşə sa mönəqli məşhur yazıçılarla, deməli, ə, bir çox tanınmış yazıçılarla görüş nəzərdə tutulubdu. А давай вместе пойдём на эту конференцию. Gəlin bu konfransə birlikdə gedək. А подруга Рины приглашает её на читательскую конференцию. Rənanın dostu onu konfransə dəvət edir. Школьники на конференции встретились со многими писателями. Məktəblilər konfransda bir çox yazçılarla, deməli, görüşdülər. Сегодня в 10:00 школьники будут рады видеть на научной конференции. Будюн saat 10-da məktəblər sizi məktəbləri, deməli elmi konfransda görməyə şad olacaqlar. Daq. Vaktovom zalə şkolə večerom proydet chitatel'skaya konferensiya. Akt zalında, deməli, axşam məktəb, deməli məktəbdən mütaliə konfransı keçiriləcək. И м, читательская конференция прошла в актовом зале школы утром. Сахар Мехтебен Акцанда, э, Демеле Мутария, я до Оху Конфранцы, Кечерлиды. Беле. Демеле Бездада Ильмики, да? А. Так. Угу. Подруга Рины приглашает а, ее на читательскую конференцию. Где Deməli biz A variantını seçə bilərik burdan. Tak, uğur. Всё. Keçək 23-cü sual. Deməli bizim 23-cü mətnimizə. Как дела, Фарит? Недессам Фарит. 10 iyun vaçerishəhər 12 saatda buədəkrətə knişnaya yarmarka. Der ki, iyunun Onunda saat 12:00-da deməli içəri şəhərdə kitab yarmarkasının açılışı olacaq. На ней будут представлены и книги наших любимых современных писателей. Deyək ki, burada həmçinin sevimli müasir yazıçılarımızın kitabları nümayiş olunacaqdır. Poyd'yom na yarmirku, yarmirgə gedəkmi deyə soruşur. A. Друг Фарида завтра сообщит ему о книжной ярмарке. Деяр ки саба Фəridin dostu ona kitab yarmarkası haqqında məlumat verəcək. B. Успешно прошла книжная ярмарка, которая открылась в Ичери шехер. Deməli, İçəri, şəhər. içəri şəhərdə açılan kitab yarmarkası uğurla keçdi. Na yarmərkə birdöyürsə təkcə proizvedeni inostrannykh pisateliy. Yarmarkada yalnız xarici yazıçılarının əsərləri satılır. Ondan sonra Yarmarqa knig veçeri şəhər planlanıyrsa provesti v kontse leta. Yarmar ehər şəhərdə kitab yarmarkasının yəni sonuna keçirilməsi planlaşdırılır və yarmarqa knig stolitsa naşey strany naçnyot svoyu rabotu v polden. Ölkəmizin paytaxtında kitab yarmarkası günorta saatlarında başlayacaq. Belə. Deməli 23-də bildiyiniz kimi B e variantı deməli götürə bilərik. Так, 24 и 24-й и Ирада, я только что узнала. Дерки, Ирада, Проводится городской конкурс на лучший рисунок. Эн яхши города, В нем могут принять участие школьники из всех регионов страны. Deməli, burada ölkənin bütün bölgələrinə məktəblər iştirak edə bilərlər. Ta, konkurs provodi Ta, konkurs keçirildi Bakıda və keçən il. Deməli, ə, yarış ötən il Bakıda da keçir, Bakıda keçirilmişdi. Pobediteli polucat pamyatnyye prizy. Qalibləri yadda qalan hədiyyələr alacaqlar. Možet byt i my prijmem učastie, belki biz də iştirak edək. A variantı. Irada s podrugoy poluchili pamyatnyye prizy na gorodskom konkurse. Irada və rəfiqəsi şəhər deməli yarışmasında deməli mükafatlar aldılar. A konkurse na luchiy risunok v Bakı adna iz podrug znala davno doşlarla biri, yəni Bakıda keçirilən ən yaxşı rəsm demək müsabiqəsinə çoxdan xəbəri var idi. Подруга Ирада хочет участвовать в городском конкурсе. Artıq a, belə deyək də, a, a, yəni İradan dostu şəhər a, belə deyək də yarışmasında iştirak etmək istəyir. Уже третий год в столице нашей страны проводят конкурсы. Artıq 3-cü ildəki ölkəmizdə deməli Ölkəmizin paytaxtında yarışlar keçirilir. If следующем году пройдёт школьный конкурс на лучший рисунок. Gələn il məktəbdə ən yaxşı rəsm müsabiqəsi keçiriləcək deyə. İndi 24-cü, deməli, mətnimizdə biz gördük ki, Tak, podruga Irada хочет участвовать в городском конкурсе deyə bu mətina deməli uyğun gəldi uşaqlar. Belə sağ olun, görüşərik.